Dünyada koronavirus səbəbindən ölənlərin sayı 16568-ə çatıb. Bu barədə məlumat koronavirusla bağlı dünya üzrə statistikasını açıqlayan Worldometer saytına yerləşdirilib. Məlumata görə yeni növ koronavirus səbəbindən ən çox ölüm halı İtaliyada qeydə alınıb. İtaliyada 6077 nəfər dünyasını dəyişib. İtaliyadan sonra ən çox ölüm sayı koronavirusun başlandığı Çində qeydə alınıb. Çində indiyə qədər koronavirusdan 3277 nəfər dünyasını dəyişib. Hazırda virusun ən geniş yayıldığı ölkələrdən biri isə İspaniyadır. Ölüm sayına görə 3-cü yerdə olan İspaniyada virusun qurbanlarının sayı 2311-ə çatıb. Virusun ən çox ölmə səbəb olduğu 4-cü ölkə isə İrandır. İranda indiyə qədər 1812 nəfər koronavirusdan dünyasını dəyişib. Saytın məlumatında dünya üzrə indiyədək koronavirusa 382057 nəfərin yoluxduğu, onlardan 102501 nəfərin sağaldığı qeyd olunub. Rəqəmlərdən də göründüyü kimi İtaliyada vəziyyət daha gərgindir. İtaliyada dərman vasitələrinin bitdiyindən dövlət çıxılmaz vəziyyətdə qalıb.